Bütün Bakı şəhəri gəlib ancaq bir mağazadan almalıdır. Bir mağaza. Bu gün o mağazada bu dəqiqə növbət. Bu gün bu suallara cavab verən təbii ki, tikiş fabrikinin, tikiş evinin nümayəndəsi olmalıydı. Biz vahid məktəbli geyiminə keçməklə bağlı qərar verdik. Və elan elədik ki, biz istəyirik, belə bir təşəbbüsümüz var. Elan elədik ki, bizə bu məsələdə kim dəstək ola bilər? Bakı tikiş evi ilk reaksiya verən və kifayət qədər keyfiyyətli məhsullar təqdim edən, öz mütəxəssislərinin bir neçə maket formasını bizə göstərən və nəzərinizə çatdırım, təhsil idarəsində təşkilat komitəsi yaradıldı. O komitəyə valideynlər üzv oldular, valideyn komitələrinin nümayəndələri, hətta şagirdlər, direktorlar üzv oldular. Uzun müzakirələrdən sonra hal-hazırda satışa buraxılan geyimlər bəyənildi. Və Bakı tikiş evinin niyə məhz onun seçildiyi gələn edirəm. Mən Zəhnə xanım, çox üzr istəyirəm. Daha bir qonağımız var. Hörmətli Sabir bəy gəldi və istəyirəm salamlayaq Sabir bəyə. Buyurun, Sabir bəy. Sabir Rüstəmxanlı, Vətəndaş Əmrəliyi Partiyasının sədri, Milli Məclisin deputatı. Salamlayırıq Sabir bəyə, xoş gəlibsiniz. Və Zəhnə xanım, elə sözünüzü kəsmişkən, mən istəyirəm Hafiz bəyə söz verim. Hafiz bəy, maraqlıdır. Bax, Bakının Valadarsk fabriki deyilən fabrikin keçmiş yerində. Keçmiş Valadarsk. Və bilirsiniz ki, dəfələrlə mozalanlar çəkilib, onların paltarları necə keyfiyyətsiz olduğunu mənlə gəlir ki, bir bu indi məktəbə gedənlərdən başqa hamı bilir. Və birdən-birə tapışırıldı ki, paltarı siz tikirsiniz və bir dənə mağaza var, böyük bir növbə var hazırda o mağazada. Və mən üzr istəyirəm ki, 15 sentyabrə heç kim çatmayacaq. Tikiş evinin bir mağazası yoxdur. Hal-hazırda onların nümayəndəsi burada eləşib, onlar təsdiqləyə bilərlər. Bizə verilən məlumata görə 3 iri mağaza fəaliyyətdədir. Bugün biri açılıb. Bugün açılıb. Plus tələbata uyğun olaraq. Birinci, beşinci siniflər neçə min tələbə? Plus birinci, dördüncü siniflərdə Bakı şəhəri üzrə təhsil idarəsinin tabiçiliyində olan müəssisələrdə 120 minə yaxın şagird təhsil alır. 120 min tələbəni 3 mağaza ödəyə bilər? Yox, bir dəqiqə. Plus o 3 iri satış mərkəzindən əlavə səyyar satış mərkəzləri var. Yəni, tutaq ki, Qaradağ rayonunda yaşayan əhali müraciət edib ki, biz mərkəzə gəlmək istəmirik, xahiş edib bizim üçün rayonun ərazisində bir yerdə təşkil edəyim bunu. Fabrik bunu təşkil edib. Bəli. Çox maraqlıdır. Abis bəy, indi gəlin, doğrudan maraqlıdır. Niyə məhz bu fabrik və niyə o tükanın qarşısında belə bir növbə var? Məsələn, bəy, bugün bu məsələ çox aktual bir məsələdir. Məsələ həqiqətən Azərbaycanda bugün valideynləri çox narahat edən bir məsələdir. Artıq haradasa 13 gündən sonra Azərbaycanda məktəblər açılır. Bugün Azərbaycan məktəblərində, o hansı ki, indi Zəminə xanım burada dedi, birinci, dördüncü siniflər üçün ancaq bu formalar seçilibdir. Formalar var. Yəni, bu çoxdan olmalıydı. İndi bəyək sizin fikirlərinizdə də, Zəminə xanım fikirlərində də ki, varlı təbəqənin uşaqları bunu geyinir, kasıb təbəqənin uşaqları bunu geyinir. Bu çox, belə deyək, analitik bir mövzudur, təhlildir. Bu məsələ çox ciddi məsələlər və bugün Azərbaycan cəmiyyətində narazılıq salan bir məsələdir. Bu, çox aktual bir məsələdir və bunu biz çox dərinə getməyək. Qaldı ki, burada Zəminə xanım deyir ki, məsələn, bir dənə mən belə hadisələrin gedişində göstərildi ki, bir mağazada bu, məsələn, tenderdə qalib gəlibdir, bir Valadarsk adına tikiş fabriki gəlib, burada dəyişdirilir adı Valadarsk. İndi dəyişib, adı dəyişib. Tender olmuyor. Nəsə, tenderdə necə udurlar, tenderdə belədir. Kimin adamı varsa. Hafiz mənim, tender hansı halda olur? Tenderin udulma prosesini demirəm. Tender olmuyor. Tender o halda olur ki, hər hansı bir vəsait ayrılır və o vəsaiti udmaq uğrunda mübarizə gedir. Səhv eləmirəmsə, belə olur. Amma burada vəsait ayrılmıyor. O geyimi gətirmişsiniz. Nəyə görə məhz bu məsələ... Geyimin forması var. Nəyə görə məsələ bir dənə Bakı tikiş fabrikində olur. Azərbaycanda, məsələn, yaxşı tikiş fabrikləri var. Məsələn, Yevlaqda gözəl... Məsələn, Yevlaqda... Bakı. Bir dəqiqə. Regional qərb regionları verərdik Yevlaqda. Orada jalet tikiş fabriki var. Çox gözəl də bir... Bakıda tətbiq olunur bayalı sələ. İcazə verin, mən deyəm. Yaxşı, biz belə götürək. Qazaqdan gəlsin, Gədəbəydən gəlsin. Burada, Elsin bəydən gəlsin. Yox, bir dəqiqə, sizin informasiyanız yoxdur. Bakı şəhəri üzrə təhsil idarəsinin tabiçiliyində olan məsələlərdə... Bu bir Bakıdan ötəridir. Bakı məsum qayıt, hələli bu iki şəhər. Bəli. Yaxşı, biz indi bunu belə edirsə... Bu il yalnız Bakıdadır. Bunu niyə bütün resmi özünə tətbiq eləmir? Burada nə problem var ki? Birinci bizdə... Bu formanı tikilərdi, bütün Azərbaycanın mağazalarında olardı. Hər yerdə cəmiyyət tikiş fabriki var. Orada cəmaat tutatsa pis vəziyyətdədir, fabriklər bağlanıb, orada məsələn onların məhsullarına... Bu ciddi məsələlərdir. Yəni, olabilər Bakı məktəbləri olsun, amma
niyə tikiş fabriki burada olmalıdır? Hər şeyi Bakıda mərkəzləşdirmiş. Ay Hafiz müəllim, bilirsiniz necədir? Ayrı seçkin eləməyə ehtiyac yoxdur. Siz məktəbli geyiminlə bağlı ümumi məlumata maliksiniz. Malik bilir, əzizim, bizim də paralarımız var. Biz elə kosmosda da yaşamırıq ki. Biz də bu torpaqda yaşayırıq və Azərbaycanın bütün daxili və xarici problemlərlə biz yaşayırıq. Bütün həyatımızın... Bu ideya Bakı Şəhəri üzrə Təhsil İdarəsi tərəfindən irəli sürülüb. Və hələ ki, Bakının Təhsil Naziri tərəfindən bu məsələ rəli sürülüb, həll olunmur. Təmin xanım, yox, bu sual başqadır. Azərbaycanda ayrı seçkin edirsiniz. Mən çox-çox üzr istəyirəm. Çox üzr istəyirəm. Burada yetirmək. Söhbət nədən gedir? Söhbət bizə də... Mən elə onu demək istəyirəm ki, biz nə edir? Əgər Bakı şəhərindədirsə bu geyim, niyə fabrika Bakı şəhərində olmalıdır? Gəncədə də gelməkdir. Niyə biz böyürük ağlara, qaralara? Hafiz Hacıyev, Cənab Hacıyev, mən sizə deyirəm, bu ideya Bakı Şəhəri üzrə Təhsil İdarəsi tərəfindən irəli sürülüb və bu ideyanı gerçəkləşdirmək sizin üçün belə asan gəlməsin. İlkin mərhələdə 120 min insan, 120 min uşaq əhatə olunmalıdır. Və biz dərs ili boyunca bu prosesi... Zəminə xanım, mən başqa şey deyirəm. Hafiz bəy, üzr istəyirəm, çox üzr istəyirəm. Azərbaycan üzrə də tətbiq olunmadı. Əslində, maraqlı ki, bizim də Zəminə xanım. Axı, mən bayaq dedim, bu fabrikin imici çox mənfi idi. Yaxşı, bir dəqiqə. Niyə məhz o seçildi? Niyə seçilir imin məsələ bu? Elçin, mən bir dəqiqə. Buyurun, Sabir bəy, buyurun. Sovet imperiyasının imici zəif idi. Bu deməkdir ki, o imperiyada fəaliyyət göstərən bütün fabriklərin imici zəif. Biraz aşağı sakitləşdirəsiz, çünki burada məktəbdən söhbət edir, məktəbdən söhbət edir və qışqıra danışmaq da lazım deyil. Əvvəl nədən danışılıb, onu mən bilmirəm, amma bir şey bilirəm ki, təkcə Bakı yox, ümumiyyətlə Azərbaycan üzrə məktəbli formasının tətbiq olması çox zəruridir. Bunun nə qədər əxlaqi, mənəvi, nə bilim, sonra maddi, psixoloji əhəmiyyəti var, bunu izah eləməyə dəyməz, bunu hamı bilir. Xüsusən indi cəmiyyətdə təbəqələşmənin artdığı bir dövrdə uşaqları o pulun öhdəsinə buraxmaq olmaz. Birinin varı dövlət başından aşır, hər cür gündə uşağı bir cür geyinəcək, o kasıb başqa cür geyinəcək. Ona görə məktəbin forması çox zərurdur. İndi bütün respublika güc çatmır, Bakıdan başlanır, bunu da bircə dəqiqə, Bakını da bunu başa düşürür. Deyək ki, Bakı bu təşəbbüsündən çıxış eləyib, ola bilsin Bakı məktəblərinin bir geyimi olsun, Gəncə məktəblərinin bir ayrı geyimi olsun, bu da mümkündür. Hətta məktəblərin ayrı-ayrı geyimi ola bilər, dünya təcrübəsində bu var. Amma narazılıq nədən gedir? Mən ona münasibətimi bildirmək istəyirəm. Bu geyimin siz bir standartı hazırlanıb da, bu standart verilib, bu cür geyinməlidir uşaqlar, düzdür. Artıq bu, ya valideynin, ya da bütün tikişlə məşğul olan, Müəssisələrin işidir. Niyə ancaq bir fabrik dikməlidir? Qoy 15 fabrik diksin. Siz bu materialı verin. Verin ki, bax, uşaq bu cür geyinməlidir. Modeli verəcəksiniz. Bəlkə mənim qonşumda dərzi var, işsiz oturub orada. Mən gedib orada ona tikdirəcəm. Sizin dediyiniz 35 manatdan da bəlkə ucuz başa gələcək. Bunu bir müəssisə bağlamaqda nəsə ayrı bir niyyət görülür, var. Yaxud da yenə bir monopoliya yeri var. Biz o monopoliyadan xilas eləməli. Uşaq geyimi də bir məhsənin ixtiyarında olmalıdır. Kim istəyir, harada istəyir, qoy tikdirsin də bunu. Çox maraqlı fikirdir, həqiqət var. Və burada Səkinə xanım buradadır. Mən üzr istəyirəm, mən sizə mikrofonu verək Səkinə xanıma. Mən üzr istəyirəm, Elçin, mən bir aydan onu gəlir. Mütləq, mütləq, mən sizə icazı verəcəm. Məktəbli forması bütün respublikada tətbiq olunur. Artıq 2 il. Təhsil Nazirinin əmrindən bütün respublikanın şagirdləri... Söhbət vahid məktəbli geyimindən. Vahiddən, bəli. Yəni, məktəbli forması artıq 2008-ci ildən etibarən Azərbaycanın bütün məktəblərində tətbiq olunur. Yəni, biz bu bariyeri aşmışıq artıq. Mən onu görmüşəm. Amma liseylər fərqlidir. Birində bir cür, başqasında vahid. Ona görə biz vahid məktəbli forması var. Vahid məktəbli formasını keçirsiniz, amma bunu vahid bir məhsənin tikməsi bu olmaz, bu monopoliyadır. Sabir bəy, elə sözünüzə qüvvət kimi, bax, Bakı əyrici toxucu fabrikinin direktoru Səkinə xanım buradadır. Gəlin ona söz verək. Siz necə fikirləşirsiniz? Buyurun. Bu çox ağır bir yükdür. Yəni, Bakı Şəhər Təhsil İdarəsi bu məsələ ilə maraqlanır. Və Bakı, yəni biz bu dəqiqə Təhsil Nazirliyin günahlandıra bilmərik. Hansı mənada? Çünki Bakı Şəhər üzrə bu geyim formaları bu məsələ ilə maraqlanır. Və Bakı, yəni biz bu dəqiqə Təhsil Nazirliyin günahlandıra bilmərik. Hansı mənada? Çünki Bakı şəhər üzrə bu geyim formaları aktualdır və sentyabr-oktyabr ayı ərzində geyinilməlidir, geyindirilməlidir. Vahid forma var, vahid məktəbli forması ancaq Bakı şəhərindəki yaşayan uşaqlar üçün. Gələcəkdə ola bilər ki, bu bölgələr üzrə Sabir müəllimin dediyinə qoşuluram. Eyni zamanda Hafiz müəllimin dediyinə qoşuluram. Əsas mən sizdən nəyə almaq istəyirəm? Bax, başqa bir fabrikin geyimini görmüsünüz. Bəli. Onun keyfiyyəti və siz
Niyə sizin fabrik? Kimin misal üçün o fabrik? Yəni bizim deyək ki, Nərmanov rayonunda olan, hangi bizə müraciət eləyən məktəblər varsa, biz onlara tikirik. Məktəb varsa, müraciət eləyirsə, yəni mən deyim ki, bizim fabrikin qabağında da elənçi böyük izdiham var. Axı, məktəblərin hamısından deyə bilər ki, o keçmiş Vladarskdan gəlib almalısınız. Onu mən deyə bilmərəm, onu mən deyə bilmərəm. Yanlış informasiya verir. Yanlış deyil, bəlkə məktəb direktorları Vladarskdan bir müqavilələri var ki, izləyir. Heç bir müqavilə yoxdur, Sabir bəy, mən sizin dediyiniz kimi olun. İstəyirəm, mən heç kəsin sözünü kəsirəm, istəməzdim bir açıqlama. Mən bir aydınlıq gətirəm, sonra yanlış getməsin də müzakirə. Beyni reallıq budur. Siz dediyiniz kimi olun. Bu dəqiqə. İstiham olmalıdır təbii ki, 120 mindən söhbət. Axı mən sizdə var izdiham. Bir dəqiqə üzr istəyirəm. Normal qaydada satış var. Mən siz deyən kim olub? Maket seçilib. Normal satış var bizdə. Yəni mən izdihamı deyə bilmərəm. Bu ilin mart ayında. Siz də tikirsiniz, onlar da tikir. Bəli, bəli. Fərq var, üzr istəyirəm. Səkinə xanım, fərq var. Sizin məhsulunuz har burada var? Bizim mən digər məhsullar, yəni mən gördüm qızın əynində var, geyinibdir. O forma mən gətirmədim. Biz xahiş edirik, o qız bir tüksün aşağı və biz o geyimə baxaq. Gətirmişdi mən digər formaları. Yəni, sadəcə olaraq geyimdir. Elçin müəllim, bilmirəm istəyərim, biz 5 ildir bu forma məsələsindən məşğuluq və 123 adda bizdə nümunələr var. Biz respublika bölgələrinə də müraciət edirik ki, Sabir müəllim dedi, bəli, bu gözəl olar ki, biz yəni bölgələri başqa cür geydirək. İllahi Bakı təhsildə olan geyim deyil, formalar deyil, daha yüngül. Rayon məktəblərində bilirsiniz ki, və Azərbaycan nəmişli bir bölgədir, bunu nəzərə alaraq. Sentyabr ayının 15-i təhsil ili başlayır, onu nəzərə alaraq. Valideyn həm yay, həm qış forması almasını nəzərə alaraq biz başqa təkliflər edirik. Deyək ki, daha yüngül olan jilet raketdən. Yəni siz hesab edirsiniz ki, bu geyim yaramır bizə, hə? Yox, mən hesab eləmirəm, əstəğfurullah. Bu qəbul olunmuş formadır, Bakı üçün qəbul olunubdur. Xahiş edirəm, bax, mən Səkinə xanım, üzr istəyirəm. Bax, biz yaradılan Bakı Şəhər üzrə Təhsil İdarəsində, yaradılan Təşkilat Komitəsinin qərarı kimi seçmişik bu geyimi. Çıx oraq, gözəl balam. Bax, oraq, biraz podiuma qalx. Üzr istəyirəm, bir sual verim. Sentyabrın 15-də Bakıda 32 dərəcə isti olacaq. Uşaq bu cempirə gedəcək. Yox, təbii ki, yox. Təbii ki, vacib deyil ki, cempiri geyin gəl. Cempir havalar soyuduqca yeniləcək. Yəni biz, Sabir bəy. İndi o pəncərini köynəyəm və jaketini çıxarında köynəyəm. Çıxarda bilər, təbii ki. Bu dörtlükdən ibarət. Mən düşünürəm ki, o yaz payız geyinin üçün nəzərdə tutulub. Yəni Bakışəhər Təhsil İdarəsinin mövqeyi necə? Biz bu dörtlükdən ibarət geyimi seçmişik. Cempiri də çıxarda bilər uşaq. Qolqısa köynək də geyinə bilər. Hətta onu çıxartsa da qolqısa geyinə bilər. Qolqısa da geyinə bilər. Biz bunu seçmişik, Sabir bəy. İndi mütləq bunu Vladarsk tikməlidir. Yox, bir dəqiqə, yox, bir dəqiqə. Xahiş edirəm, yenə də deyirəm, yanlış məlumat verməyin. Biz 13 gündən sonra yeni dərs ilinə başlayırıq. Və bizim idarə üçün çox önəmli bir hadisədir bu. Bax, indi başqa bir fabrik var Bakıda, onlar tikmirlər bunu. Qoyun, mən fikrimi bildirəm. Və biz elan eləmişik, öz saytımızda yerləşdirmişik, kütləvi informasiya vasitələrində. Bir dəqiqə özür istəyirəm. Kütləvi informasiya vasitələrində göstərmişik və demişik ki, hörmətli valideynlər, bizim seçdiyimiz geyim budur. Kim, haradan istəyir, necə istəyir, nəyindən istəyir, geçin olsun. Bəs niyə direktorlar deyilməz ki, nə oradan alın? Hətta bizə müraciət eləyən valideynlər var. Bunu da heç kim tikmir də Vladarskidən başqa. Tikmir, tiksin də. Xəbərləri yoxdur axı. Gəl bura, gəl yanıma. Səkinə xanım, tiksin, səkinə xanım. Mən söylədim sizə ki, biz Nərmanov... Nə tikmirsiniz? O da tikir, qoy başqası da tiksin də. Bunun bizə nə yapmaq? Siz belə agresiyənə məktəbli forması tikirsiniz. Gəl mikrofonu verək. Yox, Elçim əlim. Buyur, keç əyləş. Bunun başqası tiksin, Allah xatırına. Başqası tikənmir də, söhbət Sabir bəy onu deyil. Buyurun, buyurun, mikrofonu verin ora, zəhmət olmasın. Xanım orada nəsə fikir bildirmək istəyir. Qoy tiksin də, biz demirik ki, get hardan sağ ol. Buyurun. Bakı Tikişevinin direktor müavini Siyavur Şəbiyev. Sizin direktor niyə gəlmədi verilişə? Direktor nazirlikdədir. Hansı nazirlikdə? Vergilər nazirinə getməli idi. Sənədlər. Siz çəkiliş günü eləyəndə də o nazirlikdə idi. Onu deyə bilmərəm, mən onun müavini... Biz iki həftədir sizin direktoru axtarırıq. Axtarış elan eləmişik. Buyurun, davam edin. Vergilər nazirliyi özü gəlir, heç kimi dəvət eləmir. Mən istəyirəm burada... Mən istəyirəm burada bir məsələ aydınlığa gətirəm. Bu sual qalxır ki, imini niyə Bakı tikişi bunu tikir? Bəli. Azərbaycanın çoxlu şairi və yazıçıları var. Amma mən bir fəlsəfi sıramını eləmək istəyirəm ki, hər kəs Sabir Somxalı ola bilməz. Fabrikanın 75 il tarixi var. Və 75 illik tarixdə neçə mozalan çəkilibdir? O mozalan da olub Sovet dövründə, indi isə tamamilə başqa bir fabrikdir. Biz həmişə çalışırıq ki, ancaq tənqidə bu önəmdir. 75 ildə bir şərəfli bir şey görməmişik biz orada əskidən. Orada artıq bir aydan çoxdur.
4 mağazada mal satılır və bir dənə özümüz şeyx rəisləri, ustalar bir-bir soruşur. Paltarı əyinə giyəndən sonra soruşur ki, keyfiyyət nədədir? Deyir, keyfiyyət də əladır, parça da əladır. Amma bizim yəni, apardığımız sədqat göstərdi ki, parçalarda problem var. Parçalarda bir dənə problem ola bilməz. Neçə faizi sintetik? Onun 70% gündür, 30% sintetik. Bəs niyə bu yay ərəfəsi pambıq deyil? Pambıq, axı üst geyimə, pambıq geyimə, köynək 100% pambıqdandır. Bilirsiniz, parça belə yaxşı görünür, mən başqa şey demək istəyirəm. Bakıda neçə, ümumiyyətlə, dövlətə bağlı olan neçə fabrik var, tikiş fabrik? Heç biri dövlətə bağlı deyil. Hamısınız, təxminən neçə böyük tikiş fabrik var? Bir dənə böyük fabriki Bakıda şeydir. Üç böyük fabrik var. Olmaz ki, olmaz ki, bunu bölsünlər o 3-4 fabrik arasında, onlar da yaşasın da. Sabir müəllim, götürsünlər. Sabir bəy, onlar özləri deyir ki, biz sentyabrın 15-inə qədər bu geyimi götürsünlər Allah xatırına. Yenə deyirəm, biz təhsil idarəsi olaraq heç bir təhsil müəssisəsinin orada mütəxəssis. Səkinə xanım, siz götürübsünüz ya götürmürsünüz? Mən mikrofon verin Səkinə xanım. Səhv eləmirəmsə, siz götürmüşsünüz artıq. Bağışlayın, mən dedim axı ki, biz Nərimanov rayonunda, yəni mənim əvvəlcədən işlədiyim məktəblər var. Mən bu sahədə artıq Zəminə xanım da gözəl bilir. Biz də öz siz də yəni bu formanı fikirsiniz. Mən yəni ki, artıq Bakı şəhəri qərar qəbul eləyib. Biz dediyim 3 adda. Yo, Səkinə xanım, mən ayrı sual verim. Məhz bu formanı tikirsiniz siz. Bəli, başqa cür ola bilməz. Fərq var keyfiyyətdə. 5 məktəbli mən onu keyfiyyətdə fərq var. Mən standartlaşma idarəsinin işçilərinə buna buraxa bilərəm. Çünki tərkibi mən eləyə bilmirəm. Məsələn, mən qızlara məsləhət bildiyim qədər özümün fikrimə görə 3% likra və 97% pambıq olan köynək materialların təklif edirəm. Yəni bu xanım Təranə xanım da bizim fabrikada olub. Bu məhsulların, o haqda mən danışa bilmərəm, mən məhsullarımı tərif edə bilmərəm. Sadəcə olaraq, bir mütəxəssis kimi mənim fikrim odur ki, Azərbaycanın özündə də bilirsiniz ki, həm Gəncədə, həm Bakıda bizim pambıq əyirən fabrikimiz var. Əgər biz insan resurslarını ayağa qaldırmaq istəyirik də, istəyirik bizim fabriklar işləsin, əlbət siz deyənlərin hamısına biz qatılırıq. Onlar da bizim ətimiz, qanımız, canımızdır. Biz istəyirik Valadarkada işləsin, amma siz dediyinizə qoşuluram ki, bu rəqabət şəklinin almalıdır. Mən onu bilmək. Bu rəqabət şəklinin almalıdır. Almamalı, hər kim mane olur? Məktəb direktorları. Mane, şəxsən mən deyə bilərəm ki, mən öncədən işlədiyim, deyək ki, 5-6 məktəb var idi. Mən onların, yəni ki, tələbə, valideyn komitəsinin, valideyn komitəsinin təklifi ilə bunu hazırlamışam. Yox, yəni mən deyim ki, məktəb direktorları bu işə müdaxilə eləmir, eləyə də bilməz. Xanım, üzr istəyirəm, Zəminə xanım. Mən dedim ki, şagirdlər, bilirsiniz ki, sizdə valideyn komitələri var. Valideyn komitələrinin təklifi əsasında, yəni mən istehsalçıyam, malı istehsal eləyim, qalsın fabrikada, yəni sizin çəkiliş qrupunuzda gələndə bildiniz ki, mən durum deyim ki, belə filan, elə şey yoxdur. Səkinə xanım, bir sual verim. Məktəbli formasının maya dəyəri neçəyə başa gəlir? Məktəbli o dəstdən asılıdır. Yəni, ola bilər ki, yazlıq... Misal üçün, bu dəst, gördüyümüz dəst. Dörtlük. Bu, yəni materiallar fərqli olduğu üçün... Sizdə neçəyədir maya dəyəri? Bizdə həmin bu adda məhsul, biz jiletin vermirik, indi ay olduğuna görə təklif etmirik. Həmin bu məhsulu biz 30 manata təklif edirik. Təəssüf ki, məktəblərimizdə o qədər əlavə görünməyən, bilinməyən, qeyri-rəsmi xərclər var ki, valideyn bunun altından çıxa bilmir. Məktəbin təmirindən başlamış, nə bilim, süpürcə almağına qədər, Respublikanın hər yerində valideynləri bu işlərə cəlb edirlər. Bu aydın olmalıdır. Əgər bunlar olmasa, təbii ki, Azərbaycanda kənd yerində elə ailə var, 5-6 uşağı var. Bunun üçün birdən-birə çətindir. Amma valideyn yenə ona dözər, yığar, qənaət eləyər, alar. Amma məktəb bundan yekunlaşsın da, bundan qurtarsın da, məktəbə bir şəffaflıq gəlsin. Bilsinlər ki, bu uşaq, valideyn nə qədər pul verməlidir bu məktəbə. Məktəbin kisəsinin dibi boşdur. Ha, valideyn ora pul tökür, dolmur bu kisə. Bədbəxtçilik bundadır. Buyurun, siz qısaca. Mərkəz qəzeti Zülfiyyə Quliyeva. Buyurun. Burada yəni müzakirələr aparılır ki, məktəbli formasını... İndi burada bir məsələ var ki, doğrudan bu qərar valideynlər özləri veriblər ki, bu forma belə olsun. Bu məsələ ictimai nəzarət zəif oldu. Mən bir jurnalist kimi cəmiyyətlə fəal üzvlərindən biriyəm. Amma bilmədim ki, valideynlər bu məsələdə necə qərar verdilər. Yəni doğrudan mı o parçanı valideynlər özləri seçdilər? Necə oldu ki, bu... Məktəbli formasının tikilməsi Bakı tikiş evinə həvalə olundu. Bu məsələ ictimai nəzarət zəif oldu.
Deyirlər ki, valideynlər qərar verdi. Üzr istəyirəm, valideynlər qərar verdi. Valideynlərin çoxu bu dəqiqə həmin valideynlərin çoxu bilmir ki, həmin paltarlar harda tikilir. Necə oldu ki, valideynlər qərar verdi və həmin parçanı seçdilər, həmin modeli seçdilər. Bu dəqiqə şotlandka deyilir. Şotlandlar özləri o parçadan geyim kimi istifadə eləmirlər. Necə oldu? Mən üzr istəyirəm, bir məsələ ilə bağlı da fikrimi bildirmək istəyirəm. Xahiş edirəm, müdaxilə eləməyin. Bir məsələ ilə bağlı üzr istəyirəm. Mikrofon var orada. Bir məsələ ilə bağlı mən fikrimi bildirim, üzr istəyirəm. Bax, məktəbli formasının keyfiyyəti məsələsi önəmə gəldi, diqqətə gəldi. Çox maraqlıdır. Bura material şünaslar dəvət olundu mu? Bəlkə bu parça heç bizim iqlimimizin xüsusiyyətlərinə uyğun deyildi. Azərbaycanda indiyə qədər bədən standartı, geyim standartı müəyyən deyil. Hansı mən sual vermək istəyirəm Bakı tikiş evinə ki, bu hazırda hansı standarta uyğun tikilib bu məktəbli forması? Valideynlər narazılıq eləyirlər ki, hazırda o üçüncü, misal üçün birinci, ikinci siniflər üçün tikilən geyimlər ya çox uzun olur, ya da çox qısa olur. Niyə çox sual verir? Çünki o geyim standartı yoxdur. O zaman sual verilir, hansı standartla tikilibdir? Biz də çox istəyərik ki, sizin fabrik yaxşı tiksin. Bilirik var. Valadarsk neç var, rostu düz gəlməyir, valideyi nəyinə sınanır? Çox maraqlıdır ki, sizin üçüncü sinif üçün tikdiyiniz geyim, üçüncü sinif üçün tikilən geyim, üçüncü sinifdə oxuyan məktəblinin əyninə gəlmir. Ya çox uzun olur, ya da çox uzun olur. Etibar müəllimə söz verirəm. Buyurun, Etibar müəllim. Məktəbli forması ümumiyyətlə təhsilin 10-cu, 15-ci problemləri sırasında daxil deyil. Yəni, artıq biz Sovetlər İttifaqından 19 ildə ayrılmışıq və bu forma tətbiq olunmalı idi. İndiyə qədər də bu formada müəyyən təkmilləşmə işləri aparılmalı idi. Ancaq biz Sovetlər dövründə iki mühüm məqama diqqət yetirək. O zaman məktəbli formasına görə effekt verirdi ki, bu bir tərəfdən bunun alınmasında dövlətin müəyyən güzəşləri var idi. Digər tərəfdən həmin məktəbli formaları, biz özümüz onları geymişik, çox keyfiyyətli idi. Yəni bir ailədə bir məktəbli formasını bir neçə uşaq geyinə bilirdi, keyfiyyət baxımından. Özə kənd yerlərində bu daha belə populyar idi. Bəli, Sabir bəy bu sözü təsdiq edəcək. Biz bu proses valideynin vəsaiti hesabına həyətə keçirilir. Yəni, valideyn bunu alır və Sabir bəy də çox maraqlı dedi ki, bunun keyfiyyəti bu vəsaitə uyğun gəlir, gəlmir, minimum əmək haqqına uyğun gəlir, gəlmir. Bunu valideynlər əsasən, belə bir psixologiya var. Sinifdə əsas hissə, yəni yarısı geyindirsə, yarısı da geyinməlidir. Amma mən Sabir bəyən söylədiyi bir fikrə qayıtmaq istəyirəm ki, məktəb bu problem, yəni məktəbli forması problemi açıq olduğu üçün, yəni o bizim gözümüzün qarşısında olduğu üçün bu qədər müzakirələrə səbəb olur. Amma məktəbdə daha ciddi məsələlər var. Məsələn, orta məktəbə partalar verilir ki, o partaların üzərində şagirdlər otura bilmir. Xüsusilə qız uşaqlar. O oturacaq yeri elə bir sintetikadandır ki, o 45 dəqiqəyə qızmır. Yəni, məktəb direktorları artıq zirzəmilərə yığdıqları köhnə partaları yenidən daşıyıb siniflərə doldururlar. Şagirdin çanta qoymağa yeri yoxdur. Dəmirlər çox keyfiyyətsizdir, o dayaq dəmirləri. Hamısı bir tədris ilinə düzə bilmir. Bax, bu kimi problemlər var. Başqa tərəfdən, məktəbli formasında mütləq biz indi hər bir ailənin vəziyyətini hiss edə bilmərik. Mütləq güzəşlər olmalıdır. Mütləq qaçqın, məcburi köçkün, elə ailələr var ki, işləyən yoxdur həmin ailələrdə. Bunlara mütləq deməli güzəşlər olmalıdır. Çox böyük, bir həqiqət var, Etibar bəy. Verilişin baş sponsoru Buyurun. Mən deyim ki, bu sahənin mütəxəssisi kimi məktəbli forması təzə məsələ deyil. Bu inqilab deyil. Əyyam-ı qədimdən 200 ildən bəri məktəblərdə forma tətbiq olunur. Hələ ali məktəblərdə mühəndisi öz forması olur. Diplomat hazırlayan öz forması olur. Bunlar hamısı olur. Sovet hökuməti dövründə də məktəblərimizdə gözəl formalar, məktəbli geyim formaları tətbiq olunurdu.
Mən Azərbaycana bələd olan adam kimi, Azərbaycan təhsilinə bələd olan adam kimi. Çox üzr istəyirəm, bir arayış alım sizdən. Sovet dövrü, məsələn, Azərbaycanda məktəbli formanın imkanını adamlar haradan alıb gətirirdilər? İndi mən sizə deyəcəm. Moskvadan. Moskvadan çox, hamısı. İmkanını oradan alıb. Mən imkanları deyirəm, Sabir bəy, buyurun. Mən deyim də, bu səhət deyəcəm. Valadarskondan da kəmirəm. Bu günün özündə də rayonlarımızı gəstəniz, köhnə intizamı saxlayan məktəblərdə həmin forma var. Qəşəng ağ o geyimdə, yüngül parçada. Mən bu tarixə varmaq istəmirəm. Bəs imkansızlar məsələsi. Sovet dövrünün elə bir təcrübəsi vardı. İcbari təhsil fondu deyən bir fond vardı. O fondu dövlət təmin edirdi. Uşaqların hamısına o verirdi. Ayaqqabı verirdi hələ formadan başqa. Başqa şeylər verirdi. Mən şahidiyəm ki, Sovet dövründə o qədər insanlar yaxşılaşdı. Hələ bəzi ailə valideynlər deyirdilər ki, bizə niyə verirsiniz? Biz bəyəm çox kasıbıq. Hətta o fikirə gəlib çıxmışdı. İndi bugün məktəbli forması hamı dedi, vacibdir. Nə üçün? Sosial bərabərlik görünmək üçün, estetika üçün, nizam-intizam üçün və hərə öz forması ilə tanınsa, cəmiyyətdə də bilinər ki, bu təkcə adım bilmir ki, hamı. O plan məktəbdə, o həm formanın üstündə məktəbin adı olmalıdır. Bəli, bəli. Çox yaxşı cəhətdir. Logosu olmalıdır. Adı olmalıdır ki, bilinsin ki, bu məktəbdir, bu məktəbdir. Belə bir rəqabətdə uşaq özü-özünü tənzimləyir. Mən məktəbli forması haqqında çoxlu müsahibələr vermişəm və ona görə hətta tibbi-bioloji materialları da oxumuşam. Məktəbli formasına düzdür, bu material baxımından, nə bilim, tikiş baxımından mütəxəssis olduğu kimi orada mütləq həkim iştirak edəməli. Mütləq. Niyə? Geyimdən çox şey asın. Sıxmamalıdır. Havanı keçirməlidir. Sonra isti-soyuq məsələsiyə münasibətdə. Sintetika, sintetika qatırlar ora, sintetika bədəni bilmirik nə yiyir. Bu yeni yetmə vaxtında əgər bu təsirlərə qalırsa, qapılırsa, onda sonra necə olsun onun üçün? Buyurun. Bir valideyn kimi danışmaq istəyirəm. Deməli, mən çox razıyam. 83 saylı məktəbdə oxuyur, çox razıyam. Bir də qaldı hörmətli Sabir müəllimin sözünə. Nədən razısınız, Ayxan? Oranın çox gözəl, burada Sabir müəllimin dediyi kimi. Nədən razısınız? Məktəbli formasından, məktəbli formasından razıyam. Deyiniz, mən razıyam. Bir də qaldı ki, Sabir müəllimin dediyinə bu süpürgə pulu, mən 2 ildir, yəni o məktəblə, böyük kollektivindən çox razıyam, rəhbərliyindən çox qasım. Maya dəyəri neçədir? Maya dəyəri, yəni ki, o, bilirsiniz ki, komersiya, hər məsələn özünün... Komersiya sirri falan deyil. Hər istehlakçının hüququ var ki, maya dəyərini bilirsin, bu komersiya sirri deyil. Neçəyə başa gəlir? Hal-hazırda mən satışı ilə əlaqəli danışıram. Satışı demirəm, maya dəyəri. Maya dəyərini axı onun açıqlamaq düzgün deyil. Niyə düzgündür? İstehlakçıların hüquqları var, necə düzgün deyil? Hüquqları varsa biz onun üzərinə, yəni ki, maya dəyərinin üzərinə ancaq və ancaq 15% əlavə digər xərcləri gəlib sata bilərik. Dünyanın hər yerində... Sizdə neçəyə başa gəlir maya dəyəri? Deməyəcəyəm. Bizdə cəmi 3% gəlir. Maya dəyəri neçəyə başa gəlir? 6 manat gedir büdcəyə. Məktəbin formasından nə büdcəyə gedir? Bir şeydə sünnətlərə çatdırmaq istəyirəm ki, Sovet dönəmində məktəbli forması ümumiyyətlə tikişi uşaqlar üçün çox çətindir. Mağazla basu ayaqqabılar... Mən maya dəyərini soruşuram. Mən də dedim sizə maya dəyəri, onu bütün zədlər çıxandan sonra cəmi 3% biz oradan gəlir götürürük. Amma biz olan məlumata görə maya dəyəri 7 manata başa gəlir. Bak bu və 30 manata satılır. Ola bilməz. 7 manata maya dəyəri o mümkün olan şey deyil. Mümkün olan şey. Bir də. Qoçun. Qətiyyəm. 35 manata. Siz 35 manata, 30 manata satır. Ay xanım, bu 30 manata satır. Bilirsiniz, Elçim Əhəm, 30 manata satır, arası var lan fabrikdə. Aydındır. Sovet dönəmində. Sovet dönəmi getdi. 20 ildə artıb Sovet dönəmi ayrımıza. Çox sağ olun. Mən sizinəm. Dotasiya verirdi. 50% dotasiya verirdi. Gəlin dinləyək bir-birimizi. Mən sizinəm, reklamlara baxaq. Reklamlardan sonra müzakirəmiz devam eləsin. Biz bugün məktəblərin geyimindən danışırıq və çox qaynar müzakirə gedir. 100% təbii qəbələ konsert zoruna sizin üçün hazırlanan damla-damla toplanan Jale şirlərinin baş sponsorluğu ilə. Jale şirləri təbiidir. Heç bir qat qatılmadan süfrənizə gəlir. Gəlir ki, sizin ağızlarınız olsun. Jale şirlərindən dadın və ən əsas odur ki, indi şəkər xəstəliyindən əziyyət çəkənlər üçün və bir də belə deyək, dieta saxlayan insanlar üçün xüsusi şəkərsiz Jale şirləri sizə təqdim olunur. Biz isə geyim, orta məktəb şagirdlərinin geyimindən danışırıq və məsələ gəldi şu qiymət məsələsinə.
Doğrudan mı? Bax, bu qiymətlər bahadır və necə olacaq? Ümumiyyətlə, bu baha başa gəlir, valideynlər bunun öhdəsini necə gələcək? Çox az vaxt qalıb ayın 15-inə. Mən istəyirəm qiymətlərlə bağlı bir Təranə xanımla söhbətləşək. Təranə xanım, buyurun, siz Milli Valideyn Müəllim Assosiasiyasının icraçısı direktorusunuz. Ümumiyyətlə, sizcə bax, bu qiymətlər valideynlər üçün uyğundur mu? Bilirsiniz, bugün biz bu yeganə şagird formasının tədbiqindən danışıq. Çox emosiya var burada. Amma biz bir şeyi nəzərə almalıyıq ki, bunun sosial əhəmiyyəti də var. İnsanlar üçün, əhali üçün də onun gərək heç olmasa biraz uyğun gəlməsi olsun. Bax, bugün əgər Bakı Tikiş evinin dükanının qabağında o qədər valideynlər varsa, bəli, var. Onlar gedirlər, alırlar o formanı. Birinin imkanı çatır, birini, amma alırlar. Hamısı da gedir. Çünki oxumaq istəyir. Mən özüm gedirəm, mən özüm baxıram və təəccüblənirəm ki, valideyn bunu alır, söz də demir. Sözsüz ki, narazı valideynlər də var. Amma gəlin onu götürək ki, bayaq siz dediniz, Respublikada ən minimal əmək 85 manatdır, düzdür? 3 uşağı olan valideyn tutalım, 90 manat pul verməlidir, düzdür? Zərinə xanım qeyd elədi ki, o tükanda güzəşlər gedir. Bakı Tikişevi güzəşlər eləyir. Bakı Tikişevi 120 min əhalidən tutalım yarısını güzəşlə eləyə bilməz. Mən sizə əmin eləyirəm ki, o fabrik öz zərərinə heç nə eləyə bilməz. Onda o sonudur. Və valideynlərin 30 manat, 40 manat həcmində o formaları alması bugün məcburi deyir. Heç kimi bugün, siz bilirsiniz, sivil insanlarıq. Heç bir valideyni bugün biz məcbur eləyə bilmərik ki, geri formanı al. Bugünkü gün mən valideynlərin arasında daha çox oluram, məktəblərdə çox oluram. Məktəbə üzlük haqqı verirlər, 2 manat valideyn. Qaynar xəttə zəng vurur ki, mən 2 manat üzlük haqqı vermişəm və yaxud 1 manat. Və o, böyük bir söz söhbətə səbəb olur. 30 manata gedib alırlar. Və narazı olan valideyn də alır, olmayan da alır. Düzdür ki, sentyabrın 15-ində mənim də uşağım. Bax, bu gördünüz ki, mənim də uşaq giyməsə... Hətta bir dəst alınmamalıdır, ən az 2 dəst alınmalıdır ki, dəyişək giyinsin, inventiri götürək. Bilirsiniz, mən sizə indi bir söz deyim ki, mən rayonla... Sərbəst satışladım. Zəmnə xanım, mən sizə rayonların adını çəkmirəm, rayonun adını. Keçən il bir rayonda tədbiq olunmuşdu və Bakıdan qıraq bir müəssisədə tikilmişdi uşaqlar üçün forma və rayon yerində o formanın etiketkasına mən baxıram. Onu əllə yumaq olmaz, yalnız onu kimyəvi təmizləməyə qoymaq olar, vermək olar. Rayon yerində, kənd yerində bunu kimyəvi təmizləmə ola bilməz. Onu o ana yücəkdir, düzdür. Amma gəlin biz bayaqdan burada mübahisə aparırıq ki, bu formanın tərkibi yundur və yaxud pambıqdır. Ən yaxşı yol nədir? Gəlin valideyni doğrudan da bunu inandıraq ki, bu sənin uşağın üçün yararlı bir maldır. Mənim təklifimlə, tək mənim yox, valideynlərin təklifi ilə. Niyə görə bu malların ekspertizası keçirilmir? Niyə görə bu malların doğrudan da tərkibinin ekspertizası açıqlanmır? Qoyun olsun. Bir sual doğura bilər ki, bu obyektivdir, bu ekspertiza yoxsa yox, onu da kənara qoya bilər. Amma gəlin əhaliyə, valideynə, onun aldığı malın məbləğində düzgün məlumat verək. Qoyun rahat bilsin ki, onun uşağı formanı giyib, doğrudan da sağlam bir həyat tərzi sürücək. Bunun, məsələn, bu mənim təklifimdir. Rəqabətdən danışırsınızsa, bütün buna qoşulan fabriklar, Bakı Tikişevində də mən olmuşam və mən bir şey qeyd etmək istəyirəm ki, Zəmnə xanım məlumatı tam axıra qədər vermir. Birinci, dördüncü siniflər üçün bu formaların modeli birdir. 5-dən 9-a qədər ayrı modeldir. 9-dan 11-ə qədər ayrı modellər, tam fərqli modellərdir. Ancaq biz gələn ilə planlaşdırırıq. Bunlar mərhələ-mərhələ olan bir işdir. Hamısına bu fabrikə deyəcək. Xeyr. Bu hələ bilinmir. Mən mağazanın ölçüsünü bilmək istəyirəm. Yox, mən sizə indi bir söz deyirəm, elçimən. Biz elan eləmişik, hətta bizə valideynlər müraciət eləyir ki, biz onu oradan almaq istəmirik. Haradan alaq? Biz yürüyük, haradan istəyirsiniz gedin alın. Başqa yerində satılmır. Gedin parçasını alın, özünü sütdürün. Allah xatırlayın. Olar. Yəni, valideynlər parçasını alıb, özü sütdürə bilər. Təbiyyim, təbiyyim. Yəni, bu məcburi proses dür. Buna niyə görə biz əhaliyə deyirik ki, mütləq bu məcburi. Deyən birisi kimlərdir? Bu könüllü prosesdir. Məktəb direktorları. Bilirsiniz necədir? Məktəb direktorları aldı-saldı prosesinə müdaxilə eləmirlər, qarışmırlar. Bilirsiniz niyə? Çünki heç bir maraqlı yoxdur. Mənim üçün çox maraqlıdır və mən 100% bu sualı Sabir bəyə verəcəm.
Və Habs bəy də cavab verə bilər. Əslində, bu sual mənə gəl hamı narahat edir. Biz Azərbaycanda məktəbli formasını pulsuz edə bilərdik, yoxsa yox? Ucuz? Pulsuz. Pulsuz. Bir mərhələ eləyə bilərdik. Niyə görə? Bugün Azərbaycanda bilirsiniz, Latın qrafikasına keçiddən sonra bir müddət bir boşluq yarandı, ədəbiyyat yox idi. Prezidentin təklifi ilə, sərəncamı ilə və onun ayırdığı vəsait hesabına deməli 25 min tirajla bütün bizim klassik və çağdaş ədəbiyyatımız nəşr olundu və bütün Respublikadakı nə qədər kitablar, kitabxanalar var hər birinə paylandı. Onu götürəndə, yəni bu kitab nəşrinin mürəkkəbliyi və bu işin çətinliyi bütün hamısı nəzərə alınanda ilk dövr üçün, bəlkə 1 il, 2 il məktəbli forması pedaqoji iş üçün, təhsil işinə ayrılan pulun vəsaitin hesabına deyək ki, hədiyyə olaraq uşaqlara tikilib verilə bilərdi. Nə dərəcədə vəsait istəyir, bunu hesablamaq lazımdır. Mən belə cəsarətlə deyirəm, amma görünür, bunun öz mürəkkəblikləri var. Amma bilirsiniz, Azərbaycan valideynləri fədakardır. Azərbaycan valideynləri öz uşaqlarının xətrinə hər şeyə getməyə hazırdırlar. Və Azərbaycanda bilirsiniz, elə məktəb var ki, bu dəqiqə ayına, uşağın biri üçün aya 1000 manata yaxın pul verirlər oxutdurmağa. Heç universitetlərdə elə qeybət yoxdur. Bəli, biz orta məktəbdə eləsi də var ki, pulsuz oxuyur. Bunu düşünəndə, yəni əgər valideyn o pulu verməyə hazırdır uşağın xətrinə, deməli geyim də almağa hazırdır. Bircə şərtlə təhsildə valideynin xərci ancaq geyimə çıxsın və bir də deyək ki, kitab almağa. Çox razıyam. Bu süpürgə pulu nədir? Süpürgə pulu ümumiyyətlə elə bir şey yoxdur. Yoxdur, heç vaxt olmuyor. Qafs müəllim, Sabir müəllim, elə şey olmuyor Azərbaycanda. Nə süpürgə pulu, nə növfə pulu, nə təbaşir pulu, belə şeylər yığılmıyor bizdə. Bir də qaldı ki, geyimə, bu hər bir valideynin öz istəyidir. Biz bu ölkədə yaşayırıq, hamımız valideynik, iki qulağımız var. Bir də elçi məlim, bu hər bir valideynin öz istəyidir. Özür istəyirəm, çox maraqlı valideyindir, mətni yaxşı əzbər etmişdiniz, yaxşı danışdıq. Zəhnə xanım, mən burada... Bir şey məktəbdən var. Mən çox xayiş etmişdim. Bircə dəqiqə bir şey deyil. Bir dəqiqə xayiş. Xayiş eləyirəm, bir dəqiqə. Bir-birimizə qulaq asaq. Hörmətli valideyn, mən sizə bir şey demək istəyirəm. Mən özüm də o nazirliyi, özüm də 4 ildən artıq nazir işləmişəm. Buradakı bu tənqidlərə siz xayiş eləyirəm, normal yanaşın. Niyə görə? Mən bunu bir dəfə... Bizim hörmətli təhsil nazirimiz Misir müəllimə də demişəm. Dedim ki, ölkədə ən çox işləyən sizsiz, ən çox tənqid olunan da sizsiz. Niyə görə? Çünki təhsil elə bir məsələdir ki, bütün ailələrə aidiyyəti var. Elə nazirliyi var ki, ailə heç ildə bir dəfə onun işi ilə şəxsən kimsə təmasda ola bilmir. Siz də burada deyirsiniz, geyimlər, deyək ki, hərbiçilərin də Daxili İşlər Nazirliyinin ordunda geyimi biz o fabrikdə hazırlıq. Biri gedib maraqlandı bu ki, bu hərbiçinin geyiminin maya dəyəri nə qədərdir? Orduya, büdcədən ayrılan puldan nə qədər pul verilir? Bunun bircə dəqiqə, yəni orada maraq yoxdur. Ona görə heç kim onu axtarmır. Amma burada valideynlərin marağına toxunduğuna görə onun maya dəyərini soruşur. Çalışır ki, bu ucuz başa gəlsin. Mən gözə yarı baxıram, görürəm ki, o geyimin 16-17 manat və üst-üstə götürsən, bunu köyünə eflanı qiyməti ola bilər, ondan bağ ola bilməz. Məktəbləri mən niyə süpürgə pulu dedim? Bircə dəqiqə, mən Azərbaycanı gəzirəm. Mən demirəm ki, bu birbaşa deyək ki, Təhsil Nazirliyinin apardığı siyasətdir, Təhsil Nazirliyinin işi belə qurulub. Təəssüf ki, burada subyektiv amillər də var, direktorlar var, müəllimlər var, rayon rəhbərliyi var. Ondan sonra müəllimlərdən, rayona qonaq gəlir, müəllimlərdən pul yığın. Müəllim kimlə yıxsın, valideynlə yıxsın. Bu şeylərin hamısı var. Bu bizim təhsil sisteminin rüzgarasıdır. Bu şeylər düzəlməlidir. Biz uşaqlar, körpəlikdən uşaqlarımızı ərliyə öyrədə bilmərik. O ayrı şey ki, gözəl məktəblərimiz də var. Mənim uşağım məsələn oxuyur Heydər Əliyev Liseyində, Qaraşəhərdə, Ramstor. Çox ideal bir məktəbdir. Geyimi, keçimi, hər şey idealdır. O cür məktəblər də var. Amma təhsil sistemində negatif hallar çoxdur və biz bunu aradan qaldırmalıyıq. Sabir müəllim, indi hamının imkanı o liseydə oxumağa, yəni ki, yol vermir. O liseyə tutmur. Bircə dəqiqə, o lisey pulsuzdur, xanım. Aydınır, mən hesab edəm, biz kifayət qədər bir müzakirə elədik. Bircə dəqiqə, sizin mövqeyiz buradan bilir. O lisey pulsuzdur. Mən axtarı pulsuz lisey tapmışam ki, kompleks deyil, Heydər Əliyev liseyi
Tamam ayrıdır, kompleks ayrıdır. Orada pulsuz ama son derece güzel de bir liseydi. Sabir Bey, ben bir şeye aydınlık getirmek istedim. Yani imkan dahilinde her bir valideyn alır. Yani mecburiyet yoktu burada. Bir şey demiyorum. Seçime göre. Göre. Buyurun. Ben Terana Hanım'a son sözü. Terana Hanım'a verin. Buyurun. Bir sual arasak. Bütün aileler bu formaları alabilir mi veya hut alabilmez? Da. Ben senin de bir böyle öz valide müəllim asosiasiyamızın təcrübəsindən deyim. Quba şəhəri 2 saylı məktəbində 2003-cü ildən forma tədbiq oldu. Valide, bəli. Quba şəhərində deməli bu məktəbin nəyin hesabına az təminatlı ailələrin uşaqlarının hamısı forma giyinib. Mən çox özürüm, Qubanın harasının? Rayon mərkəzində. Düz mərkəzində. Qırmızı qəsəbədə deyil ki. Qırmızı qəsəbə 1 nömrəli məktəbdir, 2 nömrəli. Xeyr. 2 nömrəli məktəbdə düz təhsil şöbəsinin yanındadır. Nəyin hesabına? Valideyn müəllim assosiasiyası fəaliyyət göstərir o məktəbdə. Valideynlər üzlük haqqı verirlər. Daha süpürgə pulu ilə lampiçka pulu yığılmır. Üzlük haqqı 2 manata qədər verilir. Rayon yerində də 50 köpəkdən çox verilmir. Sponsor məzunlar, yaxşı olan məktəbin məzunları var. Yaxşı olan valideynləri var ki, onların hesabına az təminatlı ailələr bütün hamısı forma giyiblər orada. Yəni ki, bunun həlli yolu var. Və ona gəldi ki, dövlət bunu pulsuz verici yoxsa yox, dərsliklər pulsuz verilir bugün. Bəli, bu bizim və gəlin biz onu götürək, bu birdən-birə olmaq. Biz Sovet dövründə nəsə verilirdi, əjdər mən, bu tədricən olan bir prosesdir. Amma hətta Sovet dövrü, bəzi dövrlər oldu ki, dərsliklər satılıbdır. Sovet dövrü, bəli, bəli, biz özümüz oxumuşuq, almışıq. Bugün dərsliklər, Zərinə xanım, bugün dərsliklər, bugün dərsliklər pulsuz verilirsə, onu valideyn gəlib məktəbə savul demir ki, mənə dərslik pulsuz verilir. Vaxt gəlir ki, o forma, onu məktəb vermir. Vaxt gəlir ki, formalar da verilir. O zamanın bir vaxtıdır, Allah qoysa, onlar da olacaq. Mən hər halda bir gəldiyimiz vahid qənaət var. Bugün Azərbaycanda təhsilin inkişafı üçün doğrudan işlər görülür. Və cənab prezidentin imzaladığı istər sərəncamlar, istər qəbul olunmuş ümumiyyətlə o böyük sənədlər toplusu və istərsə də təhsil qanunu Azərbaycan təhsilini çox inkişaf etdirəcək. Bayaq Sabir bəy çox gözəl dedi. Doğrudan da təhsildə çalışmaq məsuliyyəti artırır. Və çünki hər bir ailə ilə ünsiyyətdə olur. Biz bu verilişdə çalışdıq təhsilin bir problemini, yəni geyim formasını müzakirə, amma gördük ki, təhsilin dəfələrlə biz mövzuya qayıtmışıq və yenidən qayıdacaq. Təhsilin çox ciddi problemləri var və bu problemlərin həllində biz bərabər çalışmalıyıq. Kimisə üzərinə qoymaq olmaz. Bu 10-20 məmurun eləyəcəyi iş deyil. Bütün vətəndaşlar və bütün valideynlər burada fəal olmalıdır. Və bu əslində bir çağırışdır və bu cür müzakirələrin əslində faydası odur ki, bir həqiqəti tapaq. Amma gəldi məsələ forma, qeym, ümumiyyətlə, tədbiqinə. Mən necə fikirləşirəm? Bəli, lazımdır. Bugün Azərbaycanda bir məktəbli mədəniyyətin yaranmasına ehtiyacımız var. Mən küçədə gedəndə uşağın dərsdən gəldiyinin fərqində olmalıyam. Və küçənin gözəlliyi məhz məktəblilərdir, tələbələrdir. Hər təbəqənin, belə deyək, yaş təbəqəsinin və yaxud da təhsil alan təbəqənin öz qeymi olsa, bu şəhərə də bir gözəllik verir. Bu məktəbin özünə də bir gözəllik verir. Və məktəbli məktəbə getməklə toya getməyin fərqini bilər. Biz toyla evlə, məktəbin fərqini gətiririk bu qeymlərin. Və bu qeymlərin tədbiqi çox xoş bir hadisədir və biz hər bir kəs buna sevinir. Amma qiymətlərlə bağlı və yaxud da keyfiyyətlə bağlı hələ çoxlu suallar olacaq. Və vaxtaşır bu məsələni gündəmdə saxlayacaq. Mən çox istəyirəm ki, 3 aydan sonra bu məsələni yenidən qayıdaq və görək doğrudan bütün məktəblər hələ də qeyinirlərmi? Yoxsa bu bir adi kampaniya halını alacaq? Maraqlıdır. Hamı tədbiq edəcək mi, hamı qulaq asacaq mı? Bu da mənə çox maraqlıdır və bugün burada söylənən fikirlər çox fərqli ola bilər, Zəminə xanım. Amma əmin olun, heç kim nə sizin işinizi, nə Bakı Şəhər Təhsil İdarəsində, Respublika Təhsil Nazirinin işini qınamaq üçün demir. Təbii ki, çatışmayan nöqsanlar varsa bu söylənəcək. Amma yenə deyirəm, bu təkcə bir nazirin və dövlət qurumunun işi deyil, bu hər bir valideynin işidir. Və bu mənada bundan sonra da biz sizdən şikayətlərinizi gözləyirik. Qeym formalarına bağlı təkliflərinizi gözləyirik. Hər halda məktəblərimiz gözəl geyinib, məktəbə getməyə bizim hamımız üçün sevinç gətirə bilər. Hamımızın üzündə gülüş ola bilər. Və biz bunu görmək istəyirik. Biz istəyirik ki, bizim məktəblərimiz çox xoşbəxt olsunlar. Öz geyimlərdə onlara çox rahat olsun. Onda təhsilə də fikir verəcəklər oxumağa da. Bizə isə oxumaq qalacaq. Bazar ertəsidir. El içində baxırız. 100% təbii qəbələ konserv zonu sizin üçün hazırlanan damla-dama toplanan jaləşələrinin baş sponsorudur. Jaləşələri təbiidir. Heç bir qat-qatmadan süfrənizə gəlir. Gəlir ki, sizin ağız dadınız olsun. Sizsə bazar ertəsini gözləyin və biz sizin görüşünüzə gələcəyik. Sağ olun.